Dişləriniz sizə xəbərdarlıq edir. Bu əlamətləri görməməzliyə vurmayın. Dişlərimiz yalnız gözəl gülüş üçün deyil, qidaları düzgün çeynəmək və həzm prosesinə kömək etmək üçün də vacibdir. Ağız sağlamlığı ümumi sağlamlığımızla sıx bağlıdır və dişlərə düzgün qulluq etmək gündəlik vərdişə çevrilməlidir. Dişlərdə ağrı, həssaslıq, qanama və ya ağızda davamlı xoşagəlməz qoxu yaranarsa, bunu uzun müddət görməməzliyə vurmaq olmaz. Dişləri müntəzəm təmizləmək, diş həkimi müayinələrinə təxirə salmamaq sağlam ağız üçün mühüm addımlardır. Həddindən artıq şəkərli qidaların qəbulunu azaltmaq da dişlərin qorunmasına kömək edir. Unutmayın, sağlam gülüş təkcə gözəl görünüş deyil, həm də öz sağlamlığınızda göstərdiyiniz qayğının göstəricisidir. Sağlamlığınızı qoruyun, çünki sağlam həyat xoşbəxt həyat deməkdir. Yeni faydalı videolar üçün NCTV-ni izləməyi unutmayın.